Sağ ol Məlikim. Qardaş, burdan Cümə məhcidindən 5-ci imkanı neçə yaparaq? 4 manat. 4 manat. Baha deyil qardaş. Son vaxtlar ölkənin nəqliyyat sistemində əsas addımlardan biri də taksi xidmətinin yüksəldilməlidir desək yanılmarıq. Amma bəzən sərnişinlər xidmətin aşağı olmasından, bəzən isə sürücülərin gediş haqqının aşağı olmasından şikayətlənir. 55-50 taksi şirkəti bununla bağlı ofisdə təşkil etdiyi toplantıda sürücülərin bir araya toplayaraq onların problemlərini dinlədi. TV8 olaraq ölkədə taksi sürücülərinin problemlərini elə onların öz dilindən sizə təqdim edirik. Mən xidmət göstərim, kimsə mənə and içsin, desin ki, sağ olsun. Falan uşaq kasıbçılıqdan gəldi bu yerə, xalqı fikirləşdi. Bugünkü gündə mən kirayədə qalmışam, evimi satıb kirayədə qalmışam. Və altımda da 200 dənə maşınlarım vardı, onları da satmışam, kirayədə qalmışam. Kirayədə qalmağım nə? Mən bu məqsəd qoymuşam ki, mən bu işi aparacam, bu işi quracam. Amma görürəm ki, digər o bəzilər deyir ki, mən 2 gün mintiq olundu da, burada toplantı olundu. Başqa bir şirkətlərə görə. Nə oldu, nə fərq oldu? Heç nə. Qiymətin birini qaldırdılar, o biri şirkətlərin, var da 5-6 dənə şirkətlərin, qiymətini saldırdılar və həmən sürücülər gəldi, dedi ki, bu nədir, eyb yox, 60 qəpik olsun, gedin. Çünki hamısı sovet maşınları, nə o yan, bu yan. Bizə dedilər ki, yox, biz eyb yox, bu 70 qəpikdə işləyəcəm, mən sovet maşını götürməyəcəm. Dedim, əgər biz, yaxşı, 10 dənə sovet maşından ötürü, biz o sürücülərin, adam var ki, kalotkasını gedir, 40 manata alır. Gəlir Qurt dərəsində deyildi, bu ən çox şikayət Qurt dərədə işləmişəm, nasosun yollarında, orada dağıdır. Yaxı sən sovet maşınına görə, mən obsi sürücülərimi necə boğazından kəsə bilərəm? Digər taksi şirkətləri var ki, maşın alır, şəxsi maşınları var, reklamı verir, reytiqi ona verir. Mən onu qətə eləməmişəm. Yəni ki, bir adam istəyir mənim qardaşım olsun ki, buna protez satım, nə bilim, neynim. İndiki şirkətlərin çoxsunda müştəri satılır. Müştəri satılırsa, əgər iki dənə sürücü yanaşı dayanırsa, bugünkü günə bu sürücü çıxıb gedirsə, bu hələ qalır. Sonra gəlir deyir ki, buna bax, siz inanıram ki, məni söyəcəksiniz. Ona görə də mən bu məsələlərin istəyirəm qabağını alam. Yəni, kimin də burada nədənsə, hansı küçədirsə, nədir, mən o qədər də Sumqayıtı yaxşı tanımıram. Bir iki gün, üç gün əziyyət çəkərik. Bugünkü gündə Sumqayıtda güclü reklamlar bıraxmışam, mən o Tağıyev ki, mən tanımırdım, getdim, Tağıyevdə gördüm ki, doğrudan da burada böyük bir əhali yaşayır. Və bunlar da ki, birbaşa, onun içində 5-6-sı, yəni gör, 5-6-sı taksidən istifadə edir. Amma biz bir gündə, dünəndə Saray qəsəbəsidir, nə bilim, Tağıyev qəsəbəsidir, həmi kartaların sırf bazıya 30 dururuq, Qurt dərəsidir, sırf kartasının. Mən Qurt dərəsindən gördüm, mən sizə yazığım gəldi. Mən özüm-özümü söydüm ki, yəni çox üzr istəyirəm. Baxın, kartada necədir? Kartada mən Qurt dərəsinə getdim, dünənlər reklam paylaşdırırdım, oradan gördüm. Biz kartadan varanda maşallah ərazilər hamısı qısa məsafə göstərir, yollar düzgün yolunu göstərir. Amma mən getdim gördüm ki, yox, burada fərqli şeylər var. Ona görə də mən bunun qabağını dərhal alacağım. Bir gündən etibarən Qurt dərəsidir, nə bilim, yaşıl dərədir, nasosunudur. Yəni sizin fikirlərinizlə. Bax, buradakı sürücülər mənə yetərli qədər bəsdir. Yəni bu sürücülər, əgər bugünkü günü, mən bilirəm ki, daim siz... O qaldı ki, kimsə məndən prinsip aparmaq istəyir. Amma mən burada inanın Allaha, heç ki mənə pisliyə eləməmişəm. Nə işçim olubsa özümdən böyük bilmişəm və otağımda çörək yemişik, çörək kəsmişik. Mən burada bir günləri, yəni bir günləri gedim başqa şirkətə, başqa şirkətin tərəfini saxlayım. Mən də bir gündən söz verirəm sizə. Yəni burada içinizdən birinin 100% inşallah oturub təklikdə danışacağam. Nə əlimdən gəlir, mən bunu... Qabağını alacam, hansı ərazilərdə qiymət qalxmalıdır. Amma bir məsələyə toxunmaq istəyirəm, sizin icazənizlə imkan versəz, icazə versəz. Bax, bugünkü günü zəhməti necə aladılar? Qoyublar 70 qəpik, 70 qəpik. Və 70 qəpikdən sonra qiymətləri bahalaşdırıblar. Qəsəbənin içində ən çox yaxın məsafədir. Yaxın məsafəyə gedirlər o üzə, bu üzə və başlayırlar qiyməti ondan sonra baha eləmək. İndi biz də birazdan sonra sizlə məsləhətləşəcək, qiymətlərinizin tariflərini deyəcək. Bu fikirlə razı olsun, gedəcəm, mənə bir gün yəqin ki, çatdıra bilmərəm. Gecə 12-dən sonra tariflərimizə dəyişiklik edəcək. Yəni, o da sizin icazənizlə. Yenə də, mən indi burada gördüm ki, bu şirkətə kim qalmaq istəyir. Bax, sizə bu şirkət maraqlı olmasaydı, bu şirkətin qalınması. Siz bura gəlməzsiniz, sizə nəyimə lazımdır? Mən 5 dənə şirkətlə işləyirəm. Amma bura gələnlər nədir? Ailəsini düşünür. Evin düşünür, çörəyin düşünür və şirkətin düşünür. Normal, əziyyətkeş, təmiz insanlardır. Qaldı ki, bu qədər, yenə də deyirəm.
Dəfələrlə bunu izah eləyirəm ki, mənim 100 dənə Sumqayıtdə sürücüyə ehtiyacım yoxdur. Çünki Sumqayıt orası uzağı 3 kilometr belədir, 3 kilometr belədir, 6 kilometr. 6 kilometrdə 50 dənə sürücü mənə bəs eləyir. O cümlədən də birazdan sonra inşallah yenə də hər kəsindən öz fikrin alacağım. Hansı ərazilər pis gündədir, hansı ərazilər uzaqdır, hansı ərazilərdə gedmək mümkündür, o qiymətlərdə tezliklə dəyişəcək. Şahsaraya, ya 2 nömrəli, 1 nömrəli məktəb. Vırır. Yeddi kilometr yarım məsafə qoyur. Zəng gedirəm operatora. Deyirəm, istəyirsən, mən bu zakazı götürüm. Niyə götürməliyəm bunu? Mən özüm Ceyran Batanda ət kəsilən yerdə qaldım. Kiminlən? Lukoil, Sumqayıtın axırıncı zapravkası var Lukoil çıxışda. Oradan zapravka edib gedirəm evə, Şahsarayına çatan 9 kilometr vırır. Şahsarayına çatan 9 kilometr vırır. 9-9 yarım. Sən necə olur ki, sən Şərq bazarından burdan, istəyir Çeyrək Saray olsun, istəyir bu tərəfdən olsun, 7 kilometr yarım sistemə pul qoyursan. Sən kilometrajı da oğruysan, qiyməti aşağı qoyursan 1, kilometrajı oğruysan 2. Mənə zakaz verib 2 dəfə konkret deyirəm. Sizin müştəri olmayıb eləməmişəm. Maxim Taksin 2 dənə müştərisin, birini sarayda düşürtmüşəm. Birini sarayda düşürtmüşəm. Şeyin yanında. Mərasim evinin yanında. Birini də 12-də düşürtmüşəm. Verib mənə zakazı 24 kilometr. 28 maya. Hələ 28 mayın harasına. Deyirəm, kişi, burdan elə şeyə 24 kilometrdir. 28 maya 24 kilometr necə ola bilər? Müştərini düşürdürəm. Necə düşürtdüm? Mənə küsad ilə vermişdi. Müştəri oturdu. Dedim, qaqış, bura haradır? Dedi, 28 tərəf. Dedim, 28 tərəfə 24 kilometr ola bilməz. Mən bunu haradasa Bakın, Şamaxın kətrafını götürmüşəm. Kilometraja görə. Zəng elədim operatora. Dedi, ola bilsin sistem səhv edib. Dedim, sistem səhv edib, bir 10 kilometr artıq yaza bilməzdi. 10 kilometr əskiyi yazır. Həmin söhbətdən sonra təzədən Bakıdan bir də zakaz verdi 12-ci mikroyondan. Göz xəstəxanası 20 yanvar. 6 əşdad qiymət qoymuşdu nədsə, dedim, çort üstünüm, dəniz qırağı çıxaram. Çort üstünüm. Götürdüm klienti. Bayra çıxanda qayıt ki, bura necə gəlsən? Dəniz qırağıda göz xəstəxanası. Dedi, yora döyür. Bakı 6-cı mikroyona göz xəstəxanasına. Oradan da 20 yan var. Genə 24-10-da 2 kilometr qoyub ki. Bunlar da şablon da hər yerə Bakıya. Genə düşürtdüm, dedim, qaqaş, incimə. Ged indi operatora söyginə, yiyəsin söyginə. Ki, sən kilometrajı necə alladırsan cəmaatdan. 66 yaşda 8. Həmin söhbətdir, bura da aid olmasın. Yəni, burada da kilometrajı ora düz qoymurlar. Burada işləyirəm. Bəli, açıb danışmışız. Bir şirkətdə də işləyirəm, bax 5 dənə şirkətdə işləmirəm. Bir yerdə işləyirəmsə, bir müvafiq təkəndən onu da götürürəm. O, acə mən burada işləyirəmsə, 50 qəbiliyi də götürə bilərəm, 10 müvafiq də götürürəm. Mənsub fayda deyil. İkinci, müştəri zəng edib ki, 6-cı bir kurağın kuruqub, məhsizin kuruqub. Getmişəm bura, kletdən ucuda birimizi söhürük. Kletdə deyiləmə qardaş, Sumqayıtda bir desin, 6-cı bir kurağın var. Deyiləm, nə Sumqayıt, sənə başın xarabdır. Mən Bakıda 6-cı bir kurağın cümə məhsizin yanındayım. Təzir, gecə sizə zəng eləmişəm. Sarayda müştəri getmişəm. Deyiləm, ət kəsiləndə mən sifariş götürdüm. Saray, karvan ticaret mərkəsi, karvan marketdən 40-42-yə. Onda da sizə zəng elədim, saat 2-dir. Fırlanıb qayıtmışam bura, müştəriyə zəng deyiləsən, dəlisən, nədənsən, mən 42-dən karvana gedirəm, karvandan 42 yox. Dəvətçiyə 42 manata, birbaşa deyilib ki, getmək. Mən getmişəm dəvətçiyə, klient deyil, nədənsən, bura bax, səsi də qoydu. Tuda abrat demişəm. Mən o bir damajın dəvətçiyə, neyini qadındır, dur, cəmatı gedir saat 12-də, 11-də yolda düşündürürəm ki. Mən bu şeylərə rastlayamışam. Ya qaldı ki, sözüm nəyə gətirəm, müəllim, yəni burada işləyirik, sizə hamımız bir olmalıyıq, işləməliyik, bəli, yəni qabağa getməliyik. Qaldı deyirsiniz, taksi şoförü nə söz atır, nə neyir. Eləncə, həmin onun maşınını, onun konkret çıxartmaq lazımdır işlə. Onsuz da maşın çoxdur, işləyə bilmirik. Onsuz da maşın çoxdur. Bağla bir dənə, sağ ol, çar, getici qutarsın. Hamı razı qalar ki, hamı yaxşı işləsin. Əlbəttə, hamı razı olun, fikirləşmək ki, daha yaxşı olsun, daha yaxşı qazancımız olsun, daha yaxşı işimiz olsun. Belə olsa, heç bir problem də olmaz. Amma ən böyük problem nədədir? Birinci o yol məsələsini deyil, bunu hamı deyilir, bilirsiniz. Buradan götürür, məsələn, bir neçə obyektlər adı çəkildi, pərlədir, mələvanlardır, yaşıldərədir. Gedəndə oradan avratqa yoxdur. Və yol da elədi ki, maşın oraya girdi, çıxanda hansısa zavçasını dəyişməlisən bunu. Çünki o qədər taqqatar, elə konuntavo yoldur da, bu sərq eləmir də, onun da qiyməti artır. Bir də, məsələn, yolla ölçürlər.
Bu məsafəsi elədi ki, gedib qayıdanda 30 kilometr olur. Amma bu verir 10 kilometr, 8 kilometr yol verir. Amma gedib gəlmək 30 kilometr edir. Baxırsan, gedib gələndə həmin qazanc tərcih ödənir. Belə olanda götürülmür. Götürülməyəndə burada həm müdiriyyət narazı qalır, həm müştəri narazı qalır, həm şoför narazı qalır. Çünki sifariş var, götürülmür. Nəyə görə götürülmür, ona görə ki, sərf edəm. Daimi sifarişçi azdır mənim. Daimi sifarişçi də əbədi sifarişçidir. Bilir, hamısından yaxşı olacaq. Burada yalışmışıq bir kollektivdir. Bir, hamı gəlir ki, bir parça çörək qazansın. Hamı yaxşı, razı qalar ki, yaxşı olsun. Bu məsələni burada həll alınsa daha yaxşı olar. Bir də o ki, qaldı ki, müştərini yitiririk. Niyə yitiririk? Çünki başqa bir bahalı qiymətə səhvin o, sırası gəlir. Gələndə götürür, gedir. Deyən şey, bir də zəng edib kontrolü dedincə, elə o bir şirkətdə yığın, hansı gəlib aparır, 10 qəpik yuxarı, 20 qəpik yuxarı. O daha çox qazanır mənimki biz. Aşağı getmir axı. Heç kəs getmir. Açığı deyir, bu gizli dövləyə neçə... Asadın, mən sizə istəyirəm, ən çox problemi hansı ərazilərə yaşayırsınız? Siz bizə kisə-kisə bir dənə deyil, qarşıq. Ən çox problemi... Yaşıl dərə. Bir dənə mənə zəncəlmək. Mən sənə bura nədə deyirəm? Gətirmişəm ki, bunları kişilərim, atdərini yazma aparıb, öz evində işləyəcəm. Ən biz küçələr. Yox, yaşıl dərə. Çox xahiş edirəm, üzr istəyirəm. Bir dənə ağ kağız gətirəm. Qulaq asın, görmə. Hələ girdiyim üçün. Şirkətdə onu eləyən oğlan var bu dəqiqə burada? Yoxdur, düzdür. Bunu da, bunu tapmaq lazım. Nə qardaşım, bunu hamı danışırıb bir arada. Şəxsən, mən əvvəllər, bax, mən elə metodla işləmişəm orada. Sonradan gördüm ki, eləmirəm. İndi eləmirəm, bilirsən nə? Bu, mənə iş verir. Aramsız eləmirəm, qatmam da. Əvvəl eləyirdim, bilirsən nə? Çox ucuz yazırdı, mənə getmək nə lazım idi. Bir dənə Bakıya aldım, matım. Böyücüm nə 10-50, nə 10-50 verir zakas. 55-50, başımızı götürüb qaçıram Bakıya. Bakıya qurban olaraq. Bakı bir sənədir, elə bil ki, bolluz alma var. Da kimsələri dəlinə. Yəni, böyükümdə rehman çoxdur. O maqnit deyirsən, maqnit boş söhbətdir. Dəvir üstən. Sumqayda bir sinəliyib müştəri. 50 qəpik tabloya yaz, mənə Allah. Sumqayda budur.